hamınızı salamlayıram və bizim iki müxtəlif mövqe qoyan dostlarımızı da. Amma mən hesab edirəm ki, birinci sənəd bizim əslində qarşımızda qoyduğumuz hədəfləri müəyyənləşdirmədiyi kimi, bugünkü də müəyyənləşdirmir. Ona görə ki, Azərbaycanda islahatdan gelirsə söhbət, bir neçə zəruri məsələ var ki, bu prioritet məsələlər kimi önə çəkilir. Bunlardan biri maliyyə vəsaitlərinin taleyi məsələsidir. Bugün ölkədə milyardlarla, bəlkə 10 milyardlarla dollar legal statusu olmayan maliyyə vəsaitləri toplanır. Bunlar hamısı taktiki olaraq, oğurluq yolla, əyri yolla əldə olunmuş, amma real olaraq ortada olan maliyyə vəsaitləri. Bu məsələ ilə bağlı mən hesab edirəm ki, İctimai Palata əgər həm ictimai dəstək qazanmaq istəyirsə, həm beynəlxalq dəstək qazanmaq istəyirsə, həm gələcəyini ölkəni düşünürsə, bu maliyyə vəsaitlərinin taliyi ilə bağlı konkret bir mövqe qoymalıdır. Baxın, hakimiyyət bugün faktiki olaraq 1-2 nəfər xaric qalanlarının maliyyə vəsaitlərini legallaşdırmır və bu yolla onları asılı vəziyyətdə saxlayır. Amma Azərbaycanda artıq kifayət qədər ciddi kapital sahibləri olan şəxslər, hansılar ki, o asılı vəziyyətdə saxlanılır və hansılar ki, o vəsaitləri toplamaq üçün nə var qoyublar, buyurlar. Mən sadalamaq istəmirəm nələrini qoyublar, hər şeylərini qoyublar. Sağlamlıqlarını tutmuş başqa şeylərini qoyublar. Və bugün onlar üçün həyati əhəmiyyət kəsb edən məsələ topladıqları sərvətin taliyi məsələsidir. Burada iki yol var. Bu yollardan biri ədalətli yoldur. Tarixdə boğulubdur. Məsələn, bolşeviklər bunu eləyiblər. Necə ədalətli olduğunu sonra görmüşük. Kriminal yolla toplanmış vəsaitlər müsadirə olunmalıdır, milliləşdirilməlidir. Bu yol həm də qeyri-pragmatik yoldur, o heç ədalətli deyil, o yalnız sözdə ədalətlidir. Çünki həmin vəsaiti müsadirə eləyənlər avtomatik olaraq həmin cinayətkarlara çevrilir. Və artıq növbəti bir neçə nəsil üçün prezident yaratmış olurlar ki, sabah siz də eyni yollarla bu vəsaitləri bizim əlimizdən alın. Mənim burada deyəcəyim fikir çox qeyri-populyardır. Mən hesab edirəm ki, biz maliyyə vəsaitlərinin amnistiyası məsələsini önə çəkdik. Bu, həmin vəsait sahiblərini heç bir fərdi cinayət məsuliyyətindən azad eləmir. Adamın 1 milyard dollar oğurluq sərvəti var, amma tutalım ki, adam Elmar Hüseynovun qətlindən görə məsuliyyət daşıyır. Bu demək deyil ki, biz onun o məsuliyyətdən azad olunmasını təklif edirik. Əgər o qətl törədibsə, o gedib həbsxanada yatmalıdır, lazım olursa ömrü boyu, amma onun vəsaitinə toxunulmamalıdır, mülkiyyətinə toxunulmamalıdır. Bu cür Azərbaycanda mülkiyyət toxunulmazlığı təkcə sıradan vətəndaşlar üçün deyil, həmin oliqarxlar üçün də təmin olunmalıdır. Və mən siz həmin deyirəm bu sözü, açıq deyirəm, bu cür həmin oliqarx dairələrində ən ciddi şəkildə gözlənilən mesaj budur. Hansı siyasi qüvvə onların kapitalını legallaşdırmağa hazırdır. Çünki hakimiyyət bunu eləmir. Buna qarşı çıxmaq olar, bunun ətrafında diskusiya aparmaq olar. Mənim mövqeyim budur, mən açıq deyirəm. Mənim legallaşacaq heç nəyim yoxdur və ümumiyyət heç nəyim yoxdur. Amma əgər biz ölkənin gələcəyini düşünürüksə, bu vəsaitlərin ölkədən kənara getməsini istəmiriksə, bu vəsaitlərin uzun müddət ölkədə vətəndaş qarşı durması, prioriteti olmasını istəmiriksə, biz cəsarətli bir addım atmalıyıq. Qeyri populyar, amma cəsarətli bir addım. Biz deməliyik ki, bu vəsaitlər legallaşdırılmalıdır. Mülkiyyət toxunulmazlığı məsələsi. Bugün Azərbaycanda vətəndaşların mülkiyyəti yüzlərlə yox, artıq 10 minlərlə əlindən alınır, müsadirə olunur, onların qeydiyyatının olub olmamasına məhəl qoymayaraq müxtəlif dövlət layihələri alında dağıdılır. Bu bizim gördüyümüz tərəfdir məsələdir. Amma həmin oliqarxların da oğurluq yolundan əldə elədikləri mülkiyyətləri 100 milyonlarla dollar həcmində əlindən alır. Bu da var. Gördüyümüz tərəflər var, görmədiklər. Mən hesab edirəm ki, bu məsələlər iqtisadi islahatlar blokunda
en ciddi meselelerdir ve bunlar öne çekilmelidir. Çünkü həmin mülkiyet sahipleri, həmin o vesayet sahipleri de bu mesajları her hansı bir siyasi güvvədən gözlüyürler. Digər bir mesele. Burada iqtisadi azadlıqla, sosial iqtisadi sahədə, Zəfər Bey, iqtisadi silahlarla bağlı bir cümlə yoxdur. İqtisadi azadlıqlar haqqında heç bir şey yoxdur. İnvestisiyaların hüquqi təminatı haqqında heç bir cümlə yoxdur. Ölkədə azad rəqabət şəraitinin yaradılması haqqında, sadələşdirilmiş vergi sisteminin tətbiqi haqqında, gömrük məhdudiyyətlərinin aradan qaldırılması haqqında heç bir şey yoxdur. Bunlar hamısı iqtisadiyyatın inkişafına mani olan amillərdir. Yuxarıda sadaladığım iki ən böyük amillə yanaşır. Digər bir məsələ. Həmin blokda yalnız sosial məsələlər sadalanırdı ki, mən hesab edirəm ki, bunlar populist blokdardır və bunlar yalnız deyək ki, seçki qabağı izin istəyirəm, sadəlik insanları tərəfinə cəlb eləmək üçün işləyə biləcək bir davadır. Hakimiyyət bölgüsü məsələsi. Biz deyirik ki, bir tərəfdən yerli özünü idarə etməyə keçid və özünü idarə etməyə aid olan məsələlərin bələdiyyələrə verilməsin. Mən hesab edirəm ki, Azərbaycanda bütün avtoritarizmin kökündə duran mərkəzləşmiş icra hakimiyyəti prinsipidir. Ona görə yerli, tam yerli özünü idarə etmə prinsipi həyata keçirilməlidir. Təbii ki, bu tədricən keçirilməlidir, birdən-birə olmaz. Çünki bunun üçün hüquqi baza yaradılmalıdır, bunun üçün mükəmməl seçki sistemi qurulmalıdır, o sistem işləməlidir. Və nəhayət, mən çox vaxt almaq istəmirəm. Burada bir məqam da var. Biz burada sadaladığımız bütün azadlıqlar, hüquqlar əsasən vətəndaş cəmiyyəti institutlarına aiddir. Siyasi partiyalara aiddir, siyasi fəaliyyətlə məşğul olan şəxslərə mətbuat aiddir. Amma Azərbaycan vətəndaşları fundamental vətəndaş hüquq və azadlıqlarının taleyini gözləyirlər. Azərbaycan vətəndaşlarının artıq heç bir hüququ yoxdur, heç bir azadlığı yoxdur. Mən necə bilirəm ki, həmin islahatların ən başına biz o məsələni gətirmək. Vətəndaş hüquq və azadlıqlarının təmin olunması və bu hüququn təmin olunması üçün zəruri mexanizmlərin qurulması. O ki, qaldı diyaloq məsələsinə, mən də bunu dair edirmişəm. Bəli, mən diyaloq tərəfdarıyım. Hamımız diyaloq tərəfdarıyım. Amma diyaloqun prilimetləri çox konkret müəyyənləşməlidir. Mən hesab edirəm ki, burada dediyim müddəaları qısaca şəkildə yeri gəlmişkən, analoji bir sənəd, yəni bundan çox fərqli bir sənəd, mən yazıb İsaraya göndərmişdim. Mən də istəyirdim ki, o Koordinasiya Şurasında müzakirə olunsun və sonra İctimai Palataya çıxarılsın. Çünki bu sənəd fundamental sənəddir, bu sənəd proqram sənədidir. Bu sənəd həm ölkənin daxilində, həm ölkənin xaricində hamıya göstərəcəkdir ki, biz nə istəyirik. Amma mən səmimi deyirəm, mən buradan görmürəm biz nə istəyirik. Biz buradan istədiklərimizi hakimiyyət çıxardacaq ortabaq bir təbliğatçısını deyəcək ki, bunların hamısı var. Yoxdur, amma deyəcək var. Bununla da bitdi məsələ. Amma hakimiyyət ölkədə, bayaq dediyim kimi, böyük güc, şəbəkə, vəsait, maliyyə sahibləri olan, milyardlarla vəsaitin sahibi olan oliqarxlara deyə bilməyəcəkdir ki, sənin maliyyənin təminatı var. Sənin mülkiyyətinin toxunulmazlığı var və onun konstitusion təminatı var. Və burada artıq siyasi münaqişə yaranır. Harada yaranır? Hakimiyyətin içində. Mən bir qədər də açıq danışdım. Mən bu qədər. Sağ olun.